53-cü ildə köşk ərizəsi çıxdı, ermənilər güya Azərbaycana müsulmanlar getsin. Atam yazığa ağladı, dedi, mən gedəcəm, atam öldü. Atası da Şuşaya basırdı, Məşəd Qasım babam. O vaxt müharibədə vuruşanda yaralanıb, deyib, mən öləndə olanlarım gəlib, erməni üçün aparmasın, məni Şuşaya basın. Ağlaşa-ağlaşa, maşınlar töküldü, mindik, maşınlara gəldik. Gələndən sonra, hə, dədəm burada Sovet sədri qoydular, mənə. Dədəm də gecə gündüz ağlayırdı. Dədəm gecə gündüz Göyçə deyil ağlayırdı. Ondan şiir kitabı çıxdı. Ata yurdum, baba yurdum, odum ocağım, daş kəndim. Qoyundan aralı düşdük, dolu bucağım, daş kəndim. Uzun gülöy üç tökülər, cənnət deyil səni görər. Niyə olduq pərən pərən, han oylağım, daş kəndim. Olsa babam Hac Kərim, tükənməz bu hünərim. Nələr gördü gözlərim, söndü çırağım, daş kəndim. Atam Məşəd Qasım oyanaydı, əskəranda dayanaydı. Şuman qala boyanaydı, han oylağım, daş kəndim. Umut qalmayıb sabaha, üz tutmuşuq o bir Allaha. Fərzi dayanıb daha, dilim dodağım, daş kəndim. Bax, belə-belə şeirlər yazdı atam. Ağlıya-ağlıya.